intensiv işim düzelmedi. Neye göre düzelmedi? Mərhum Sarı xanım məndən 3000 istedi. 3000 verirdimse benim yanıq hastalığım olardı. 3000 vermedim deyip benim hastalığım olmadı. Ölmeliyim yani, ölmeliyim. Yani pulun varsa yaşayırsan, pulun yoksa ölmelisin. Mingəçevir sakini Vüsalə Hacıyeva kanalımıza müraciət edərək bildirir ki, 2013-cü ildən ona talasimiya xəstəliyi diaqnozu qoyulub. Bir müddət qan köçürüldükdən sonra isə vətəndaşa deyilib ki, o bu xəstəliyin daşıyıcısı deyil. Şikayətçi əlavə edir ki, o uşağı ilə birlikdə çətin durumda yaşayır. O kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən 2013-cü ildən talasamiya mərkəzində uçota düşmüşəm. Yəni alfa talasamiyası D56.0 diaqnozu qoyuldu. Yəni ondan sonra mən getmədim. Yəni maddi durumum yaxşı olmadığına görə gidib gələ bilmədim. Yəni 2016-cı ildə mənim səhhətimdə ağırlaşma baş verdi. Yenə mən getdim belə talasamiya mərkəzinin qeydiyyatına düşdüm. Orada analizlər verdim. Yenə həmin diagnoz koyuldu. Hemen diagnozdan sonra ben kan almaya başladım. Yani 10 defa kan vurulandan sonra tezden analizlerimi verdim. Analiz vermemişten evvel ben pensiya meselemi kaldırdım. Pensiya meselesinde de yani benim pensiya işim düzelmedi. Niye göre düzelmedi? Mərhum Sarı xanım benden 3000 istedi. 3000 verirdimse benim yanıq hastalığım olardı. 3000 vermedim deyip benim hastalığım olmadı. Xəstəlim olmadı, mənim vurdular, sənədlərimi göndərdilər. Yəni sənədlərimi göndərəndən sonra da orada nəsə səhv yazıldı, atqaz gəldi. Sənədlərim itdi orada, yəni götürdülər aradan. Tezdən mən sənəd yığdım, getirdim onu verdim Eldar həkimə. Eldar həkim də dedi ki, talasamiya xəstələri bu qədər yaşamır. Yəni belə, ölməliyim, yəni ölməliyim. Yəni pulun varsa yaşayırsan, pulun yoxsa ölməlisən. Nəysə, mənim sənədlərimi qaytardı, birini itirdilər, tezdən sənəd yığdım, aldatdılar ki, vurmuşuq, tezdən 15 gündən sonra gidənlər dedi ki, yox vurmamışıq, bunu könül doktor razı olmur, yəni könül doktor vurmağa qoymur. Oldu, nə olmadı, tezdən mən analiz verdim, analizlərin nəticəsi tezdən çıxdı ki, sən talasamiya xəstəsi deyilsin. Mən talasamiya xəstəsi deyildimsə, niyə məni uçota götürdünüz, niyə məni qana öyrətdiniz? Mən tezdən müraciət elədim Talasamiya Federasiyasına Nailə Quliyevaya. Çox yaxşı insandır, bizə həmişə qayğı göstərirdi. Ona görə də bizim hər işimizə baxır. O tezdən balet müəllimə müraciət elədi, balet doktor müraciət elədi. Balet doktor da müraciət edildi ki, xəstəlik yoxdur, bizi uçotdan çıxartmıyor. Mən Azərbaycan qadınıyam, Azərbaycan xanımıyam, Azərbaycan anasıyam. Mən 3 uşağa baxıram, 3 uşağa təhsil verim, 2 qız universitetdə oxuduram. Mən neylə dərman almalıyam? Mənim indi qan uçotdan çıxarıblar ki, sən xəstə deyilsən. Mənə qana öyrədiblər, mən indi bədənim qan tələb edir. Mən hansı pulla alım qanı? Mən Mehriban xanıma da müraciət eləmişəm, saytına da yazmışam, məktubda da yazmışam. Onlardan cavab gəldi ki, bu xanımın xəstənin müraciətinə baxılsın, yenə mənfi nəticə gəlir. Yəni müsbət heç bir şey olmadı. Zəntimizə müraciət edirəm, onun xanımı, Mehriban xanıma müraciət edirəm. Mənim işimə baxılsın. Yəni mən anayam, mən uşaqlarıma lazımam, atasız uşaqlardır. Pensiyamı bərpa, yenidən pensiyam işinə baxılsın, bərpa eləsin. Məni uçota salsınlar tezdən. Yəni mənim qan vəziyyətim yaxşı deyil. Mənim qana ehtiyacım var.